Mən Cəlilabad rayon Göytəpə şəhər Vasif Hüseynov adına 2 nömrəli tam orta məktəbin Azərbaycan dil ədəbiyyat müəllimi Mahirə Qabilova. Uzun müddətdir ki, kitablarla inkişaf edən layihəsi ilə əməkdaşlıq edirəm. Bu layihəyə şagirdlərimlə birlikdə qoşulmuşam. Eyni zamanda layihəyə məktəbimizin digər müəllimlərini, şagirdlərini cəlb eləmişəm. Şagirdlərimiz layihə tərəfindən göndərilən kitabları böyük ruh yüksəkliyi ilə oxuyur, video şərhlər hazırlayır, eyni zamanda öz aralarında fikir mübadiləsi apararaq hadisələri analiz edirlər. Deyərdim ki, kitablar hər bir şagirdin həyatında, onun bir şəxsiyyət kimi formalaşmasında böyük rol oynayır. Aparılan araşdırmalar nəticəsində məlum olmuşdur ki, kitablar beynə müsbət təsir edir və beynin yaddaşını hər zaman fəal saxlayır. Məktəbimizin müəllimləri adından, şagirdləri adından, layihə rəhbərinə, layihənin digər üzvlərinə dərin təşəkkürümüzü bildirir. Eyni zamanda bu layihənin uzun ömürlü olmasını arzulayırıq. Layihəyə qoşulmayan digər müəllimləri layihəyə qoşulmağa səsləyirik. Gəlin bir olaq, birlik olaq. Biz bir olanda Azərbaycan oluruq.